balans yoxdur. Sərnişinlər hər gün belə halla qarşılaşır. Avtobusa minirsən, amma kartında pul yoxdur. Bəzən də kartı götürməyi unudursan. Ətrafda isə kart almaq və ya doldurmaq üçün terminal gözə dəymir. Məcbur qalıb digər sərnişinlərdən xahiş edirsən ki, sənin yerinə ödəniş eləsinlər. Vay o gündən ki, heç kimdə olmasın. Mən bir dəfə bir saat gəzmişim burada, axtarırdım, tapa bilmirdim. Sonra taksiyə mindim, getdim evə. Nə edeyim? Mən düşürük metroya, mən belə bir uzaq gedik də. Bundan kartımızda pul olsa yaxın gedərdi, yoxdur belə uzaq gedik. Orada içəridə eləşənlərə verirəm, pulu qolların kartına vururum, keçirəm sonra. Həmişə olur elə adamlar? Neşə olmur, hər gün. Hər gün olur. Kimdənsə xahiş edirəm, keçir biliriz. Çox balansda olur da, yəni ehtiyac üçün saxlayırıq. Avtobus sürücüləri də bu vəziyyətdən xoşal deyirlər. Qəbul eləmirəm, onu düşürdürəm daha. Ya yerinə başqası kart vurmalıdır, ya da düşməlidir. Kimə görəsə də mən cərimə ödəmək istəmirəm, cəriməsi var onun. Bəs necə eləmək olar ki, kartın olmasa belə ünvana yetişə biləsən? Türkiyə bələdiyyələri bunun çarəsini tapıblar. Əgər sərnişinin kartı yoxdursa, ya da boşdursa, nəqd olaraq əlavə ödəniş eləyib xidmətdən yararlana bilərlər. Bu yolla sərnişinlər həm kart almağa təşviq edilir, həm də yolda qalmırlar. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev deyir ki, terminalların sayı yetərincədir. Bütün metro stansiyalarının bütün çıxışlarında, eyni zamanda insanların sıx toplaşdığı alış-veriş mərkəzlərində, ən çox üst tutulan ünvanlarda, dəmirəzə məntəqələrində bu ödəməli terminalları mövcuddur. Amma bunların sayının artırılması da bəli istisna deyil, çünki bu istiqamətdə də işlər aparılır. Siz bilirsiniz ki, bizim hazırda məqsədimiz naxçı ödəniş sisteminə qoşulan marşrut xətlərinin sayının artmasıdır. Naxçı ödəniş sisteminə marşrut xətləri qoşulduqca, bəli, onların keçdiyi ərazilərdə də, ərazilərdəki dayanacaqlarda da təbii ki, bu cür terminalların quraşdırılması təmin ediləcək. Hal-hazırda Bakı kartın 199 və içində həmin funksiya olan 184 milli ön terminalı var. Mayıs Ağayev onu da əlavə edir ki, terminallarla yaranan çətinliklə bağlı sərnişinlər 141 nömrəsinə zəng eləyə bilərlər. Yaxın günlərdə kartları internet üzərindən də doldurmaq mümkün olacaq.